Kanal 13 efirində xəbərlərə baxırsınız. Kanala abunə olmağı və videoları paylaşmağı unutmayın. Ötən gün saat 22:30 radələrində Göran qəsəbəsi ərazisində silahlı insident baş verib. Hadisə nəticəsində Kəlbəcər rayon sakini 1986-cı il təvəllüdlü Kərimov Vüsal Əlifzadə oğlu, Göranboy rayon sakini 1999-cu il təvəllüdlü Əmrahov Təbriz Xaliq oğlu və Göranboy rayonu Boluslu kənd sakini 1994-cü il təvəllüdlü Həsənov Səfər Nasir oğlu xəsarət alıblar. Hadisənin Vüsal Kərimovla Təbriz Əmrahov arasındakı mübahisə zəminə baş verdiyi bildirilir. Məlumata görə Vüsal Kərimov polis leysinantı hadisənin digər iştirakçısı Səfər Həsənov isə Göran qəsəbəsində mühafizə xidməti əməkdaşıdır. Yaralılar Göranboy rayon xəstəxanasına yerləşdiriblər. Faktla bağlı araşdırma başlanılıb. Baş Prokurorluq və Daxili İşlər Nazirliyi Göranboydakı hadisə ilə bağlı birgə məlumat yayıb. Məlumatda bildirilir ki, iyulun 12-sində gecə saat 23 radələrində Göranboy rayonunun Göran qəsəbəsi ərazisində xidmət aparan rayon polis şöbəsinin əməliyyat müvəkkili Vüsal Kərimov avtomobilin yolun kənarındakı maneəyə çırpılması ilə əlaqədar bir qrup şəxsin yol kənarında toplaşdıqlarını görüb, səbəbini müəyyənləşdirmək məqsədi ilə onlara yaxınlaşıb. Bu zaman həmin şəxslərlə polis əməkdaşı arasında mübahisə yaranıb və onlardan biri Qaraprimli kənd sakini Lətif Əmrahov polis əməkdaşına qəfil zərbə endirərək onu yerə yığıb. Asayiş keşişçisi üzərində olan xidməti silahının havaya xəbərdarlıq atəşi açarkən güllə Lətif Əmrahovun əmsi oğlu Təbriz Əmrahova dəyib. Bundan sonra Təbrizin qardaşı Pərviz Əmrahov silahı polis əməkdaşının əlindən alaraq küpü ilə onun baş nahiyəsinə çoxlu sayılı zərbələr endirərək ağır xəsarətlər yetirib. Xəsarət almış polis əməkdaşı və vətəndaş Təbriz Əmrahov Gəncə şəhər mərkəzi xəstəxanasına yerləşdirilib. Faktla bağlı Cinayət Məcəlləsinin 126.1, 309.2 və 315.2 maddələri ilə cinayət işi başlanılıb. İyulun 12-sində Nəsimi rayon məhkəməsi Respublikaçı Alternativ Partiyası Məclisinin başqanı Azər Qasımlının ölkədən çıxışına qoyulmuş qadağanı ləğv edib. Qadağanı Baş Prokurorluğun ağır cinayətlərə dair işlər üzrə istintaq idarəsi 3 il əvvəl qoymuşdu. Prokurorluq qadağanı istintaqı aparılan cinayət işlərinin birində Azər Qasımlının adının şahid kimi keçməsi ilə əsaslandırırdı. İyulun 12-sində Nəsimi rayon məhkəməsi Respublikaçı Alternativ Partiyası Məclisinin başqanı Azər Qasımlının ölkədən çıxışına qoyulmuş qadağanı ləğv edib. Qadağanı Baş Prokurorluğun ağır cinayətlərə dair işlər üzrə istintaq idarəsi 3 il qabaq qoymuşdu. Prokurorluq qadağanı istintaqa aparılan cinayət işlərinin birində Azər Qasımlının adının şahid kimi keçməsi ilə əsaslandırırdı. Kanal 13 müsahibəsində Azər Qasımlı bildirib ki, o məhkəmələrdə şahid kimi yox, siyasi fəaliyyəti ilə bağlı dindirilib. Azər Qasımlı qeyd edib ki, onun problemi hələ də həll olunmayıb və ölkədən çıxa bilmir, lakin gələn həftə məhkəmənin qərarı ilə ölkədən çıxmağa cəhd edəcəyini bildirib. Azər Qasımlı qeyd edib ki, gələn həftə ölkəni tərk edə bilməsə Avropa Şurasının Nazirlər Komitəsinə şikayət edəcək. Azər Qasımlı onun ölkədən çıxışına qoyulan qadağanı realın güclənməsi və Cümhuriyyətin 100 illiyi ilə bağlı keçirdikləri tədbirlərlə əlaqələndirir. Ölkədən çıxışma qadağa 2016-cı ildə qoyulmuşdu. Yadınızdadır, o zaman Azərbaycanda referendum keçirilirdi konstitusiyanı dəyişmək üçün. Həmin ərəfədə mənə qadağa qoyuldu. Mən ağır cinayətlər üzrə istintaq idarəsinə bir neçə dəfə çağırılmışdım. Haradasa səhv etmirəmsə ya 5 ya 6 dəfə. Hər zamanında da 4-7 saat ərzində dindirilmişəm. Yalnız siyasi suallar verilibdir ağır cinayətlərdə dindirilmə zamanı. Yəni realın parçalaşması ilə bağlı İran səfirinin deməli siyasi məsələlər üzrə katibinin realın ofisinə gəlməsi, onunla görüşümüz, halbuki bu görüş publik olubdur. Bax, bu məsələ ilə bağlı suallar olubdur. Əsasən, yəni bu mövzularla bağlı suallar olunub. Amma 2016-cı ildə dediyim kimi bu qadağa qoyulmuşdu və mənim demək, ağır cinayətlər üzrə istintaq idarəsinə göndərdiyim sorğulara cavab olaraq da hansı bir cinayət işinin olması barədə demək yazılmışdı. Demək idarə tərəfindən soruşma göndərilən cavabda
Halbuki mən bilmirəm hansı cinayət işindən söhbət gedir. Çünki mən ağır cinayətlərdə dindirildiyim zaman yalnız bir daha qeyd etmək istəyirəm, altını çizərək, yalnız siyasi suallar verildi. Bir daha demək istəyirəm ki, realın fəaliyyəti, realın partiyalaşması, təşkilatlanması, əsas bu mövzularda suallar verildi. Və hansı cinayət işindən söhbət gedirdi, mən sözüm açıq hələ də bilmirəm. Bundan sonra bir neçə dəfə mən sorğu göndərdim və hər zamanında da ağır cinayətlər eyni cavab yazırdı ki, sizin bizə göndərdiyiniz sorğu ilə bağlı sorğunu filan nömrəli cinayət işinə əlavə edirik, əlavə olaraq da sizə məlumat veriləcək. Bax belə. Və üzərindən hardasa 3 il keçdi artıq. Keçən ilin demək, dekabrın 13-də Avropa İnsan Hüquqları Məhkəməsi mənim məsələmlə bağlı qərar verdi, mənim xeyrimə. Həm təzminatın ödənilməsi ilə bağlı, həm də ki, mənim ölkədən çıxışma qoyulan qadağanı qeyri-qanuni hesab etdi. Və təbii ki, Azərbaycan hökuməti Avropa Məhkəməsinin bu qərarını icra etməli idi. Onu da qeyd edim ki, Azərbaycan hökuməti Avropa Məhkəməsinin qərarına şikayət göndərmədi. Və Avropa Məhkəməsinin qərarı bu ilin iyunun 13-də artıq 13-ünə qədər icra olunmalıdır. Çox təəssüflər olsun ki, hələ bugünə qədər də icra olunmayıbdır. Baxmayaraq ki, mən Avropa Məhkəməsinin qərarından sonra bir neçə dəfə ağır cinayətlər üzrə istintaq idarəsinə məktub göndərdim ki, Avropa Məhkəməsi qərar verildir, bu qadağanı götürün. Və hər zamanda, yəni 4 dəfə mənə cavab verildi, 4 dəfə sorğu göndərmişəm Avropa Məhkəməsi qərarından sonra. Və bütün cavablarda da necə ki 2016-cı ildə ki göndərdiyim sorğulara cavab vermişdilər, eyni cavabı bu səfər də verildilər ki, sizin ölkədən çıxışınıza qoyulan qadağanı filan nömrəli cinayət işinə əlavə edirik, məsələ ilə bağlı əlavə sizə məlumat verəcək. Yəni, buradan mən gördüm ki, bunlar Avropa Məhkəməsinin qərarını icra etmək istəmirlər. Ondan sonra da məhkəməyə üst tutdum. Məhkəmə 3 iclası keçirildi. Bir iclası elan etsələr də həmin o iclas keçirilmədi. Yəni, 4 dəfə mən məhkəməyə getmişəm. Və 4 dəfə də ağır cinayətlər üzrə istintaq idarəsinin nümayəndələri məhkəməyə gəlməyiblər. Çünki mən onları məhkəməyə vermişdim ki, məhkəməyə gəlib mənə qarşı niyə bu qərarı veriblər, bunu açıqlasınlar. Onlar nə 2016-cı ildə iki məhkəməyə, Nəsimi Məhkəməsində və Apellyasiya Məhkəməsinə gəlməmişlər və bu səfər də 5 məhkəməyə gəlmədilər. Və 5-ci məhkəmədə də demək, iyul ayının 12-sində qərar verildi mənim xeyrimə ki, ağır cinayətlər üzrə istintaq idarəsinin mənimlə bağlı verdiyi qərar qeyri-qanuni hesab olunsun və ləğv olunsun. Yəni, ləğv olunması ilə bağlı bilavasitə qərar verildi. Amma bu demək deyil ki, mənim problemim həll olundu, mən hələ də ölkədən çıxa bilmirəm və gələn həftə demək, məhkəmənin qərarını mən artıq götürüb ölkədən çıxmağa cəhd göstərəcəm və onu da tam dəqiq bilinəcək ki, həqiqətən reallıqda mənim ölkədən çıxışıma qabağa götürülüb ya götürülmüyübdür. Azərbaycan İlk Prezidenti Ayaz Mütəllimov Federali Fondunun Prezidenti Mehriban Əliyeva təşəkkür edib. Azərbaycanın ilk prezidenti Ayaz Mütəllibov Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevaya təşəkkür edib. Həyat yoldaşını itirən eks-prezident açıqlamasında hazırda özünü yaxşı hiss etmədiyini bildirib. Stat, nə deyim, hazırda mənim üçün çox ağırdır həyat yoldaşmaqda danışmaq. Yəqin ki, bir az keçəndən sonra irəli zamanda danışa bilərəm. Mehriban xanıma belə bir adım atdığı üçün isə sizin vasitənizlə təşəkkür edirəm. Statın sonu, eks-prezident hazırda övladları və nəvələrinin əhatəsində yaşadığını bildirib. Türkiyənin Rusiyadan aldığı S-400 Zenit raket komplekslərinin ikinci hissəsi də Ankaraya gətirilib. Kompleksin təslimat planına əsasən Zenit raket kompleksi 2 filo şəklində təslim ediləcək. Bu 2 filo 4 batareyaya sahibdir, bir batareyada 9 launcher var. Hər launcher isə 4 mərmi təşkil edir. Toplam olaraq bir batareyada 36 mərmi var. Türkiyənin Rusiyadan aldığı S-400 Zenit raket kompleksinin ikinci hissəsi də Ankaraya gətirilib. Məlumata görə bununla bağlı Milli Müdafiə Nazirliyi məlumat yayıb.
təyyarə Ankara Mürtəd Hərbi Hava Limanına enib. Qeyd edək ki, bundan əvvəl daha 3 təyyarə S-400 Zenit raket komplekslərinin hissələrini Türkiyəyə gətirib. Kompleksin təslimat planına əsasən, Zenit raket kompleksi 2 filo şəklində təslim ediləcək. Bu 2 filo 4 batareyaya sahibdir. Bir batareyada 9 launcher var, hər launcher isə 4 mərmi təşkil edir. Toplam olaraq, bir batareyada 36 mərmi var. Bu da S-400 sistemində 72 mərminin olduğu anlamına gəlir. Türkiyə 2 sistem alacağına görə toplam 144 mərmi alacaq. Bundan əlavə də 48 əlavə mərmi də olacaq. Beləliklə, cəmi 192 mərmi Türkiyəyə təslim ediləcək. Kongres İrana qarşı hərbi əməliyyatlar aparmaq üçün vəsait ayrılmasını qadağan etdi. Trump İranla müharibə etmək hüququndan məhrum edildi. Belə ki, Kongres İrana qarşı hərbi əməliyyatlar aparmaq üçün vəsait ayrılmasını qadağan edib. ABŞ Nümayəndələr Palatası İrana qarşı hərbi zərbələrin əleyhinə səs verib. New York Times-in verdiyi məlumata görə, Palata 2020-ci ilin müdafiə büdcəsinin layihəsinə edilmiş əlavəni dəstəkləyib. Qeyd edilən əlavə isə ölkə lideri Donald Trumpa ABŞ Kongresinin icazəsi olmadan İrana qarşı hərbi əməliyyatlar aparmaq üçün vəsait ayrılmasını qadağan edir. Əlavənin lehinə 251 kongresmen, əleyhinə isə 170 nəfər səs verib. Xatırladaq ki, İran üzərində uçan ABŞ-a məxsus pilotsuz uçuş aparatı Global Hawk vurulduqdan sonra Trump bu ölkəyə qarşı sanksiyalar tətbiq edib. Ukrayna prezidenti Vladimir Zelenski Borispol şəhər şurasının katibi Yaroslav Qadunuku iclas salından qovub. Buna səbəb onun Borispolda keçirilən görüşün gedişində spikerin sözünü kəsməsi olub. Ukrayna prezidenti Vladimir Zelenski Borispol şəhər şurasının katibi Yaroslav Qadunuku iclas salından qovub. Buna səbəb isə Borispolda keçirilən görüşün gedişində spikerin sözünü kəsməsi olub. Dərhal Yaroslav haqqında internetdə araşdırma aparan Vladimir Zelenski onun əvvəllər məhkumluq həyatı yaşadığını öyrənib. O, soyğunçuluq edərək ağır yaralanmaya səbəb olma maddəsi üzrə həbsdə yatıb. Bu barədə məlumatı Yaroslav Qadunukun özündən dəqiqləşdirən Zelenski rədd ol burdan quldur. Otaqdan çıx, get deyərək onu zaldan qovub. Коли дуже багато кричать, я завжди прошу знайти мені в інтернеті щось про людину, яка дуже багато кричить. Я на своєму віці, мені 42 роки майже, бачив багато людей. Я тут прочитав газета. Скажіть, це правда чи ні? Так, член Батьківщини, правильно? Секретар Борисівської міської ради, раніше засуджений, частина 3, 142 України, заряда розбій, поєднаний з причиненням тяжких тілесних ушкоджень. Ярослав Михайлович, це ви? Миколаївич, ви? Вийдіть отсюди. Вийди отсюди, розбійник ти. Плохо чуєш мене? Я вас спрашую, це ви? Вийдіть, будь ласка, будете на райадміністрації сидіти, кричати. Я не в райадміністрації. Та мені все одно, де ти? Ви не навіть не побудуєте, що грошей не робите. Люди приїхали, щоб грошей з бюджету... Англійською. Екзит. Екзит. Дають смс читати, дурниці всякі. Ідіть, ідіть, дурниці, да. Та й сидять копріння, жерти, так грошей дайте. Та йди вже, господі, ти. І проконтролюйте. Чуєте чи ні? Я президент, я на усі президенти. Ти точно не президент, бо у президента немає криміналу. Президенти. Иди гуляй, господи. Bax belə bu günlük və bu saatlıq bizdən bu qədər. Gələn həftə görüşmək ümidilə, hələlik.